Bizim ölkəmizin bir dəyəri olmaz. O deyir ki, vətənin uğrunda əgər qan tökülməsi o vətən olmaz. O vətən şəhadət xəbərində kim verir? Allah mütəal verir. Axı Xristiyanda, Yahudilərdə və başqa əqidələrdə şəhadət sözü yoxdur. Şəhidlik sözü, şəhadət sözü İslamın, Qur'anın bizə gətirdiyi bir dənə sözdür və bu sözü də eşidən bu cür cavan qardaşlarımız sinələrin verdilər qabağa və şəhid olmalı daha üstün tutdular. Həzrət İmam Sadiq əleyhissalam buyurur ki, məsəlü dünya kə məsəlül həyatı ləynu, məsəhu və səmuhu naqir. İmam Sadiq əleyhissalam buyurur, dünya ilana bənzəyir. Onun zahiri gözəldir, batini nədir? Çox zəhərlidir. Ardında ağa gözəl bir dənə söz buyurur. Deyir, uşaq onunla oynayar, aqillər isə ondan qaçarlar. Aqil insan dünya ilə oynamaz, dünyaya bağlanmaz. Şəhidlik məqamı gələndə irəli gedər. Təfəkkürlü insan, Allahı başa düşən insan, ahirəti başa düşən insan bir gün ölümün yəqin olacağını bildiyi halda nə eləməlidir? Allah mütəalı unutmamalıdır. Və əgər Allahı unutmasa, uşaq ilana tərəf gedir, əsən onun sacmağını bilmir. Və bilir əlində vursa, böyük aqil bilir, mütləq buna əli dəysə nə eləyəcək, bunu zəhərləyib öldürəcək. Aqil insan isə ilanı görəndə bundan qaçır. Əzizlər, mən sözümün tamamında dikdiyiniz kimi hamızın əlindən öpürəm. Allah sizləri var eləsin. Allah bu